Karantin rejiminin sertləşdirilməsi ilə bağlı sahibkarlara yenidən maliyyə dəstəyi göstəriləcək. Maliyyə dəstəyi iki istiqamət üzrə aparılacaq. Birinci istiqamət pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsini nəzərdə tutur. 22 minə yaxın vergi ödəyicisini əhatə edəcək bu tədbir çərçivəsində pandemiyadan zərər çəkmiş sahələrdə çalışan 200 min nəfərdən çox muzlu işçinin əmək haqqlarının müəyyən hissəsi ödəniləcək. Bu məqsədlə sahibkarlara 52,5 milyon manat həcmində maliyyə dəstəyi göstərilməsi nəzərdə tutulur. Maliyyə dəstəyi əvvəlki proqramlar çərçivəsində vəsait almış və işçi sayında ciddi azalmalara yol verməmiş vergi ödəyicilərinə dekabrın 1-nə olan işçi sayı əsas götürülməklə aylıq əmək haqqı fondunun yarısı həcmində veriləcək. Eyni zamanda bildiririk ki, yeni cari ildə yeni qeydiyyata almış vergi ödəyicilərinə də maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur ki, həmin vergi ödəyicilərə də artıq elektron qaydada müraciət etmələri üçün müvafiq təminat yaradılmışdır. Vergi ödəyiciləri müraciət etmələri ilə bağlı məlumatı Dövlət Vergi Xidmətinin internet saytı üzərindən məlumat ala bilərlər. İkinci istiqamət pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən fərdi və ya mikro sahibkarlara maliyyə dəstəyidir. Bu istiqamətdə 90 minə yaxın fərdi sahibkara 30,5 milyon manat həcmində maliyyə dəstəyi göstəriləcək. Bu istiqamət üzrə vergi ödəyicilərinin yenidən müraciət etmələrinə ehtiyac yoxdur. Belə ki, əvvəlki maliyyə dəstəyi mərhələsində 1000 manata qədər maliyyə vəsaiti almış vergi ödəyicilərinə yenidən maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur. İqtisadiyyat Nazirliyi tərəfindən pandemiyadan zərər çəkmiş sahələrdə çalışan sahibkarların işçilərinə və eləcə də fərdi mikro sahibkarların özlərinə görə ayrılması nəzərdə tutulmuş maliyyə dəstəyinin alınması üçün həmin vergi ödəyicilərinin siyahısı Maliyyə Nazirliyinə artıq təqdim edilmişdir. Vəsait qısa müddət ərzində sahibkarların aktiv bank hesablarına köçürüləcək.